Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev inzibati xətalar və ailə məcəlləsinə dəyişiklikləri təsdiqləyib. Bu dəyişikliklərdən sonra qohum evlilikləri nikahın bağlanmasına mani olan hallar artırılıb və yetkinliyin yaşına çatmayanların kəbinini kəsənlərin cərməsi çoxaldılıb. Belə ki, ailə məcəlləsinə dəyişikliklərdə nikahın bağlanmasına mani olan halların sırasına qardaşların və bacıların ümumi bioloji baba və nənəsi olan uşaqları, bioloji qohumluğu olan əmi və qardaş qızı, həmçinin bibi və qardaş oğlu daxil edilib. İnzibati xətalar məcəlləsində dəyişikliklərə görə isə yetkinlik yaşına çatmayan şəxs barəsində dini kəbin kəsməyə görə fiziki şəxslər 1000 manat məbləğində cərimə olunacaq. Məcəllənin 189.3.1-ci maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 2000 manat məbləğində cərimə olunacaq və ya pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla 15 gündən 1 ayədək müddətdə inzibati həbs tətbiq olunacaq. Qeyd edək ki, 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyinin təşkil edilməsinə görə 2000 manatdan 3000 manatədək miqdarda cərimə və ya 2 ilədək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Yetkinlik yaşına çatmayanların toy və nişan mərasimlərini keçirənlər isə 13000 manatədək cərimələnəcək. Qanun 2025-ci il iyulun 1-dən qüvvəyə minəcək. İsti havalarda bir çox insan baş ağrısından şikayətlənir. Yay aylarında vegetativ damar distoniyası və ya böyrək üstü vəzlərin patologiyası diaqnozu qoyulmuş insanlar ən çox sağlamlıqlarından şikayət eləyir. Bu zaman isə bir neçə qurtum çay və qəhvə baş ağrılarını aradan qaldırmağa kömək edəcək. Həmçinin yayda baş ağrısı susuzluq səbəbindən də yarana bilər. Çünki bədən daha az oksigen alır. Bu da baş ağrısı, baş gicəllənmə və hətta huşunu itirməklə nəticələnə bilər. İstidə başınız ağrıyanda ediləcək ilk iş təzyiqinizi ölçməkdir. Baş gicəllənmə, gözlərin qaralması, zəiflik, sinə ağrısı və tahikardiya kimi xoşa gəlməz simptomlar artarsa, həkimə müraciət etməlisiniz. Belə vəziyyətlərdə ilk olaraq kölgəyə keçin, soyuq kompres tətbiq edin və soyuq nəyisə içməyə çalışın. Uşaqların planşetlərdən istifadəsi son illərdə kəskin şəkildə artıb. Xüsusilə yay aylarında uzun müddət nəzarətsiz planşet istifadəsi, yanlış vəziyyətdə oturmaq, hərəkətsizlik, duruş pozuntuları və skolioz riskini artırır. Düzgün olmayan duruş skelet sistemində problemlərə, əzələ və oynaq deformasiyasına səbəb olur. Türkiyədə qız uşaqlarında onurğa əyriliyi oğlanlara nisbətən 10 dəfə çoxdur. Bu sözləri Yalova Universiteti Tibb Fakültəsinin qurucu dekanı və prorektoru Professor Dr. Vefik Arıcan deyib. Onun sözlərinə görə, uşaqlarda skolioz son illərdə təxminən 2 dəfə artıb. Həkim iddia edir ki, uşaqların planşet istifadəsi məhdudlaşdırılmalı və nəzarətsiz istifadənin qarşısı alınmalıdır. Vefik Arıcan bildirib ki, uşaqların planşet istifadəsini izləyən və məhdudlaşdıran proqramlardan istifadə etmək vacibdir. Araşdırmalara görə gülmək ürək sağlamlığı üçün faydalıdır və infarkt riskini azaldır. Kardiologiya mütəxəssisi Professor Dr. Fethi Kılıç Aslan bu sözləri ilə gülməyin əhəmiyyətini vurğulayıb. Gülmək infarkt riskini azaldır, enerji verir və tək bədənimiz üçün deyil, həm də ruhumuz üçün faydalıdır. Araşdırmalar infarkt keçirmiş insanların daha az güldüyünü aşkar edib. Qeyd edək ki, Yaponiyanın bir şəhərində sırf infarkt riskindən qorunmaq üçün gündə bir dəfə gülmək məcburi edilib. Eşşək arıları kifayət qədər böyük olmasına baxmayaraq, onların sancması arının sancması ilə müqayisədə daha az ağrıdır. Bu həşərat heç vaxt səbəbsiz dişləməz və çox dinç hesab olunur. Bu barədə Sinigri Universitetinin eksperti və Instamed Klinikalar Şəbəkəsinin baş həkimi Olga Rublyova məlumat verib. Onun sözlərinə görə eşşək arıları yalnız həyatları üçün təhlükə hiss etdikdə sancır. Bundan əlavə, onların dişləmələrinə allergik reaksiyalar çox nadirdir. Yüngül şişlik
və qızartı bir neçə saat ərzində yox olur. Ekspert həmçinin arı sancması və ağcaqanad dişləmələri zamanı da şişkinlik, qızdırma və hətta digər simptomlar baş verə biləcəyini də deyib. Qeyd edək ki, ən təhlükəli ağcaqanadlar Afrika, Cənubi Şərqi Asiya və Cənubi Amerikada yaşayır. Onlar hər il milyonlarla insanın həyatına son qoyur və planetin ən ölümcül canlılarından biridirlər. Beyin sağlamlığı ümumi sağlamlıq üçün çox vacibdir. Pəhrizinizə müəyyən maddələr daxil etmək yaddaşı və diqqəti yaxşılaşdırır. Bu 6 qida beynimizin hər gün daha yaxşı işləməsinə kömək eləyir. Qara gilə beynin qocalma prosesini yavaşladır. Yağlı balıqlar tərkibində olan omega 3 yağ turşuları yaddaş, beyin və sinir hüceyrələrinin inkişafı üçün çox vacibdir. Onlar beyni stresdən qorumağa kömək edir. Fındıq və toxumlar, xüsusilə qoz, badam, kətan toxumu və çiya toxumu beyni dəstəkləyən qida maddələrinin böyük qaynaqlarıdır. Tünd şokolad beyin funksiyalarını yaxşılaşdırmağa kömək eləyir. İspanaq, kələm və brokoli də daxil olmaqla yaşıl yarpaqlı tərəvəzlər, beta-karoten, lütein, K vitamini və folat kimi beyni gücləndirən qidalarla zəngindir. Beyin hüceyrələrində sıx şəkildə yığılmış yağ növlərinin sintezi üçün çox vacibdir. Zəncəfil isə əhval-ruhiyyəni yaxşılaşdırdığı, yeni beyin hüceyrələrinin inkişafını stimullaşdırdığı və yaddaşı artırdığı sübut edilib.